Salam, Azərbaycan dilində xəbərlər proqramı MOABEN 12.00 olan buraxılış efirdədir. Studiyada Emil Əliyevdir. Ukrayna hökuməti Luqansk sakinlərini dərhal təxliyə olmağa çağırır. Növbəti həftə çox ağır ola bilər. Bəlkə də bu, hələ də sizi xilas edə biləcəyimiz üçün son şansdır. Biz sizdən yalnız sağ qalmağınızı xahiş edirik. Bu barədə vilayət administrasiyasının rəhbəri Sergey Qayday bildirir. Ölkənin digər regionlarındakı vəziyyətə gəlincə, Ukrayna mətbuatının məlumatına görə, Ukrayna silahlı qüvvələri Xarkov vilayətində əks hücuma keçib və uğur qazanır. Yayılmış məlumata görə, Ukrayna hərbçiləri Bazliyevka, Lebayajı və Kutuzovka kəndinin bir hissəsini işğalçılardan azad ediblər. Bu barədə Xarkov vilayətinin administrasiyasının rəhbəri Oleg Sinegubov Telegram kanalında yazır. Həmçinin Ukrayna hərbçiləri Xarkov yaxınlığında reaktiv atəşlə bu Rusiyanın 5 tankını və 10 zirehli texnikasını məhv ediblər. Mariupol merinin müşaviri Petro Andriyushkinun verdiyi məlumata görə aprel 18-dən Rus qüvvələri mühasirədə olan Mariupolu bağlayacaq. Sərhəddə qalan kişilər isə Rusiya qüvvələrinin yoxlamasından keçməli olacaqlar. Andriyushkin bildirir ki, işğalçılar şəhər daxilində hərəkət üçün icazə vərəqləri verməyə başlayıblar. Yüzlərlə vətəndaş icazə vərəqəsi almaq üçün növbəyə durmalı olur. İcazə vərəqəsi olmadan onlar nəinki şəhərin rayonları arasında hərəkət edə, hətta küçəyə belə çıxa bilməyəcəklər deyə merin müşaviri yazır. Ruslar Mariupolun Ukraynalı müdafiəçilərinə növbəti dəfə ultimatum verərək təslim olmaq üçün vaxt veriblər. Ukraynanın Xarici İşlər Naziri Dmitri Kuleba Mariupolun Rusiya ilə danışıqlarda qırmızı xətt ola biləcəyini bildirir. Bu bəyanatı Ukraynanın Xarici İşlər Naziri CBS-ə müsahibəsində verib. Mariupolda vəziyyət ağırdır. Şəhər faktiki olaraq artıq mövcud deyil. Ukrayna ordusunun qalan hissəsi və mülki əhalinin böyük bir hissəsi əsasən Rusiya qüvvələri tərəfindən mühasirəyə alınıb. Onlar döyüşməyə davam edirlər, lakin belə görünür ki, Rusiya ordusu nəyin bahasına olursa olsun, şəhəri yerlə yeksan etmək qərarına gəlib, deyə Kuleba bildirib. Ukrayna Avropa İttifaqına namizəd statusu almaq üçün zəruri sorğu vərqəsini tam şəkildə doldurub. Müvafiq bəyanatı Ukrayna Prezident Aparatının rəhbərinin müavini İqor Jovkova verib. Prezident Ursula von der Leyen'in Ukraynanın sorğu vəsaqəsini bir həftə ərzində dolduracağına söz verdiyi üzrə bugün bir həftə keçdi deyə bilərik ki, Ursula von der Leyen'in bizə gətirdiyi sənəd Ukrayna tərəfindən doldurulub. Beləliklə, indi top Avropa Komissiyasının meydançasındadır. Komissiya Ukraynanın üzvlük üçün Kopenhagen meyarlarına cavab verib-verməməsi ilə bağlı müvafiq tövsiyə hazırlayacaq. Avropa İttifaqına heç kimi belə tövsiyə olmadan qəbul etmirlər. Biz Avropa Komissiyasına təqdim etdiyimiz məlumatlar əsasında bu tövsiyələrin müsbət olacağını gözləyirik, deyə Jovpa bildirib. Dünən Kiyevdən Tbilisiyə qayıdan Gürcüstan parlamentinin nümayəndə heyəti Ukrayna səfərini qiymətləndirir. Deputatlar səfərin Ukraynaya həmrəyliyini ifadə edilməsi, həmçinin son vaxtlar Gürcüstan və Ukrayna hakimiyyətləri arasında yaranmış anlaşılmazlıqlarla son qoymaq məqsədi danışıldığını bildirirlər. Parlamentin sədri Şalva Papaşvilinin rəhbərliyi ilə Gürcüstan nümayəndə heyəti Ukrayna radasının sədri Ruslan Stefançuk ilə görüşüb, İrpin və Buçada yaranmış ağır vəziyyətlə tanış olub. Gürcüstanda koronavirusa 74 yeni yoluxma halı qeydə alınıb. Bu barədə məlumat hökumətin xüsusi web səhifəsi StopCovid-də biraz bundan əvvəl yenilənib. Ölkədə son 24 saatda 357 nəfər sağalıb, bir pasiyent koronavirusdan vəfat edib. Son 24 saat ərzində ölkədə 4970 ədəd test aparılıb. Onlardan 3436-sı antigen sürətli test, 1534-ü isə PCR testi olub. Ölkədə koronavirusun aşkarlanmasının müsbətlik göstəricisi belədir. Günlük 1,49, son 14 günün 1,44, son 7 günün isə 1,21%. Bu sizə 12.00 üçün çatdıracağım son xəbər idi. Sağ olun, salamat qalın.